Rusiya Sarmat raketlərini sınaqdan çıxartmaqla ABŞ-a sənin nüvə silahları ilə vura bilərəm mesajı verdi. ABŞ isə bu mesajı ümumiyyətlə eyninə belə almadı. Hətta Pentagon yetkililəri açıq şəkildə bildirdilər ki, Sarmat kimi raketlər onları təhdid etmir. Halbuki Rusiyanın iddiasına görə Sarmatlar səsdən 20 dəfə artıq sürətlə yer orbitindən çıxır və göydə 24 yerə parçalanıb hər biri müxtəlif yerlərə yönləndirilə bilər. Bu isə eyni anda 24 ünvana nüvə başlıqlı raket göndərmək anlamına gəlir. Elədirsə, ABŞ nədən bu nüvə təhdidindən çəkinmir? Zənnimcə bunun başlıca səbəbi 70-ci illərdə yaşanan bir hadisədən qaynaqlanır. Belə ki, 1968-ci ildə Rusiyanın Sakit Okean donanmasına aid K-129 tipli sualtısı okeanın ortasında birdən-birə yoxa çıxır. Sonradan məlum olur ki, nüvə silahı daşıyan bu sualtı gəmisi okeanın 5000 metr dərinliyində qəzaya uğrayıb. Rusiya uzun illər onu axtarsa da tapa bilmir. ABŞ isə qəzanın ilk günü okeanın dibində baş verən partlama səsini təsbit etdiyindən sualtının koordinatlarını əvvəlcədən müəyyənləşdirmiş və onu çıxarmaq üçün nəhəng gəmi hazırlığına başlamışdı. CIA 1974-cü ilin yaz aylarında həmin gəmi ilə Azoryan proyekti adlı əməliyyat keçirərək sualtını okeanın dərinliklərindən çıxarmağa qismən nail ola bilir. Əməliyyata mədən axtarışı adı verilir və çalışmalara başlanılır. 2 gün çəkəcəyi planlaşdırılan xilas etmə əməliyyatı hava şərtləri səbəbindən 2 həftəyə qədər uzanır. Sonunda sualtının sadəcə bir hissəsini çıxarmaq mümkün olur. Bəzi məlumatlara görə əməliyyatda hədəflənən məqsəd reallaşdırıla bilmir. Çünki sualtıdakı nüvə silahları onun çıxarılmayan hissəsində qalır. Bir başqa iddialara görə isə sualtının çıxarılan hissəsində də bir nüvə silahı var imiş və Pentagon onu incələyərək SSR-nin nüvə gücünün qorxulacaq qədər olmadığını öyrənir. Halbuki o zamana qədər Vaşinqtonda tamamilə fərqli fikirlər vardı. Hesab olunurdu ki, SSR-nin nüvə silahları ABŞ-dan dəfələrlə güclüdür. Azoryan proyekti əməliyyatında əldə edilən məlumatlar bu xofu tamamilə dağıdır. O vaxtdan etibarən Vaşinqton Moskvanın nüvə təhdidlərini qulaq ardına vurmağa başlayır və SSR-nin dağıdılması proyektinə daha cəsarətlə girişir. 15 ildən sonra öz məqsədinə çatır. Bugün Putinin Sarmat təhdidinə əhəmiyyət verilməməsi də Azoryan proyektinin ortaya çıxardığı həqiqətlərdən qaynaqlanmış ola bilər. Dünyanın geosiyasi simasını dəyişən Azoryan proyekti ABŞ-a ucuz başa gəlməyib. Birləşmiş Ştatlar 2000 ton ağırlığında olan K-129 tipli Sovet sualtını 5000 metr dərinlikdən çıxarmağa o dövrün pulu ilə 500 milyon dollar xərcləyir. Həmin vaxt bu məbləğə bir neçə təyyarə gəmisi düzəltmək olardı. Məhz bu səbəbdən ABŞ siyasiləri bu qədər böyük məbləği bir sualtının çıxarılmasına xərclənməsini misli görünməmiş israfçılıq sayır və dövrün prezidenti Richard Nixonu sərt tənqid edirdi. Amma gün keçdikcə Azoryan proyektinin əhəmiyyəti daha gözəl anlaşılır və Putin kimi Rus liderlərinin nüvə təhdidləri Vaşinqtonda təbəssümlə qarşılanır.